Müsahibə rubrikasının növbəti sayında dövlətin gənclər siyasətinin yeni dönəmindən danışacağıq. Müsahibəni Prezident Administrasiyası Siyasi Təhlil və İnformasiya Təminatı Şöbəsinin müdiri Elnur Aslanov verir. Xoş gördük, Elnur müəllim. Xoş gördük. Mən biraz söhbətimiz sistemli olsun deyə əvvələ qayıtmaq istəyirəm. 2005-2009-cu illər dövlət gənclər proqramı, dövlət və gənclər münasibətlərində nəyi dəyişdi və o proqramda əgər tam yerinə yetirilməyibsə zaman etibarilə ən azı indiyə nələr qalıb? 2005-2009-cu illərdə həyata keçirilmiş Azərbaycan gənc siyasəti üzrə dövlət proqramının bir çox bəndləri, demək olar ki 110-dan artıq bənddən ibarət bir proqramdır. Onun 100-ə qədər bəndi reallaşıb. Bir çox pozitiv nailiyyətlər əldə olunub. Amma onunla yanaşı təbii ki reallaşmayan qismən reallaşan bəndlər də var. Məsələn, Gəncə fondunun yaradılması. Və hətta Gəncə fondunun yaradılması həm 2005-2009-cu illərin dövlət proqramında da öz əksini tapmışdı. Hətta gəncə siyasəti haqqında Azərbaycan Respublikasının qanununun 4-cü bəndində də. Və Gəncə fondunun yaradılması dövlətin müəyyən iqtisadi inkişaf dövründə bəlkə də reallaşa bilməmədiyindən bugün artıq həm önəmli məsələdir, həm də reallaşa biləcək bir məsələdir. 2005-2009-cu il proqramına qayıtdıqda deyə bilərik ki, təbii ki, proqram 6 il öncə qoyulmuş məqsədlərə tam olaraq cavab verirdi. Təbii ki, zaman dəyişir, cəmiyyətin inkişaf istiqamətləri yenidən formalaşır və yeni gənclər təbəqəsi ortaya çıxır və hər bir yeni gəncin, hər bir yeni düşünən insanın, tələbələrimizin yeni problemləri, yeni həll ediləcək məsələləri gündəmə gəlir. Cəmiyyət tərəfdən baxanda görünən bir önəmli məqamı vurğulamaq istəyirəm ki, ötən 5 il ərzində həmin proqram həyata keçirilərkən və ümumiyyətlə dövlət gənclər münasibətində ən qabarıq şəkildə gözə dəyən və cəmiyyətin bütün sahələrində əksini tapan məqam məmurlar arasında güclü gəncləşmənin baş verməsidir. Statistik olaraq dövlət idarə etməsində gənclərin təmsil olunmasının sayını artırmaq mümkündür. Amma gənclərin yeniləşən təfəkkürünün dövlət idarəsinə idarə etməsində tətbiqi nə səviyyədədir? Onlar bu 5 il ərzində dövlət idarə etməsinə cəlb edildikcə yeni təfəkkür tətbiq edə bildilərmi, yoxsa nəsillər qarşılaşması yaşayırlar? Azərbaycanda əslində gəncləşmə son illərə təsadüf edən bir siyasət deyildir. 98-ci ildə, 99-cu ildə əslində Azərbaycanda dövlət təbəqəsinin gəncləşməsi üzrə yeni bir mərhələ yaşanmağa başladı. Bu da o nə ilə bağlı idi? 98-ci, 99-cu ildə artıq Azərbaycanda iqtisadi və siyasi cəhətdən Azərbaycan müəyyən qədər sabitləşmiş bir məkana çevrilmişdi. Daha sonraki illərdə dövlət güncləndikcə, dövlət iqtisadi və siyasi cəhətdən yeni obrazı formalaşdıqca, təbii ki, gənclərin dövlət idarə etməsinə qəbulu və cəlb edilməsi prosesi daha da intensivləşir. Niyə? Çünki artıq bu yeni nəsildir, bu yeni düşüncədir, yeni fəaliyyət formalarıdır. Və söhbət ata və oğul qarşı durmasından getmir, söhbət bir nəsil varisliyindən gedir. Elə bir insanlar var ki, yaşları ilə, təcrübələri ilə, ağılları ilə, müdrikliyi ilə, zəkası ilə istənilən gəncə çox gözəl bir örnək və yol göstəricisidir. Və hansısa bir gənci bugün dövlət vəzifəsinə gətirməklə siz təbii ki məsələlərin hamısına nail ola bilmərsiniz. İlk öncə olaraq siz ona yol göstərib onu öyrətməlisiniz. Çünki dövlət idarə etməsində və tək dövlət idarə etməsində deyil, digər istər biznesdə, istər qeyri-biznesdə, istər hansısa bir kreativ təşəbbüslərdə müəyyən bir təcrübə önəmlidir. Və bu təcrübəni yalnız o yolu keçmiş, o tarixi görmüş və böyük nəsillə, gənc nəsil arasında bir körpü yarada biləcək insanlardan asılıdır, o insanlara bağlıdır. Elnur müəllim, bir neçə gün əvvəl dövlət başçısının gənclərlə görüşündə yetərincə ciddi və real problemlər ortaya qoyuldu. Dövlət proqramını hazırlayan işçi qrup bunun hansını daha prioritet hesab edir? Yəni, tutaq ki, müəyyən eləsək ki, birinci beşlik olaraq. Ən öndə gedən məsələlər hansı olmalıdır? Və bir də proqramda real mexanizmlər barəsində düşünüləcəkmi? Təbii ki. Açıq deyim,
proqram hələlik hazırlandığından çox konkret olaraq hansı məsələlər real beşlik təşkil edəcək demək çox çətindir. Amma cənab prezidentin də müəyyənləşdirdiyi məsələlər ətrafında təbii ki, önəmli məsələ Azərbaycan gənclərinin işsizlik məsələsidir. İşsizlik məsələsinin aradan qaldırılması üçün peşə hazırlığı məsələsidir ki, gənclərlə fikir mübadiləsində də bu məsələ xüsusi olaraq vurğulanırdı. Digər məsələ təhsil məsələsidir. Həm təhsilin cavanlaşdırılması, həm təhsilin forma və məzmun etibarı ilə yeniləşdirilməsi, modernləşdirilməsi məsələləri idi. Cənab Prezident xüsusi olaraq hərbi hazırlıq və gənclərin fiziki hazırlığına diqqət yetirdi ki, bu da bugün Azərbaycan gəncləri üçün önəmli məsələlərdir və Azərbaycan gənclərinin asudə vaxtının təşkili üçün Cənab Prezident həm gənclər, beynəlxalq gənclər mərkəzlərinin tikintisinə razılıq verdi və dedi ki, bu mütləq şəkildə proqrama salınsın. Eyni zamanda Cənab Prezident dəfələrlə vurğuladı ki, bugün Azərbaycan artıq elə bir dövrə çatıb ki, gənclər fonduna ehtiyac var və bu gənclər fondu gənclərimizin sosial humanitar layihələrinin həyata keçirməsi üçün bir vasitəçi rolunu oynamalıdır və bu gənclər fondu hər bir gənc üçün açıq, çox uzun bürokratik maneələr törədəcək bir qurum deyil, çox açıq və rahat bir quruma çevrilməlidir. Cənab Prezidentin gənclərlə görüşü ictimai müzakirələrə start verdi və Cənab Prezident seçilmiş 19 nəfərlə başlamış müzakirələr növbəti 2 ay ərzində proqram tam olaraq Cənab Prezidentə təqdim olunana qədər Gənclər İdman Nazirliyinin, Prezident Administrasiyasının və digər dövlət qurumlarının birgə səy ilə keçiriləcək gənclərlə birlikdə ictimai müzakirələrdə diskusiya ediləcək və ictimai müzakirələrdə təbii ki, yeni məsələlər və yeni məqamlar ortaya çıxacaqdır. Bəlkə də bu təcrübəmizdə ilk dəfədir ki, hansısa bir dövlət proqramının hazırlamasına Can Prezidentin tapşırığı ilə çox geniş bir müzakirə olaraq yanaşırıq və bu proqramın Azərbaycan gəncliyinin bütün təbəqələrini əhatə etməsi üçün istər virtual məkanda, istər qeyri-virtual məkanda çox geniş müzakirələrə bir zəmin yaradılır. Bu proqramın hazırlamasına hər bir gənc öz tövbəsini verə bilər. Proqrama salınacaq ən maraqlı və innovativ 5 fikir sahibinə, 5 fikir müəllifinə 5 dənə iPad 2 hədiyə olunacaq. Siz özünüz həm işçi qrupun üzvü kimi, həm də gənc nəslin nümayəndəsi kimi proqramı necə görürsünüz? Sizin orada səslənənlərdən daha əlavə hansı təklifləriniz var? Əslində təkliflər çoxdur. Biz işçi qrupunda bunları müzakirə edirik. İstəyən budur ki, və Cənab Prezidentin də əslində qarşımıza qoyduğu məqsəd budur ki, bu tədbirlər proqramı olmasın. Sadəcə bu və yaxud digər tədbirin keçilməsi deyil. Azərbaycan gəncliyinin inkişafına, onların intellektual, yaradıcı, kreativliyinin artırılmasına, onların fiziki və vətənpərvərlik ruhunun formalaşmasına real zəmin yaradacaq bir proqramın yazılmasıdır. Çünki proqramda intellektual və yaradıcı gənclərin formalaşmasına, onların problemlərinin həlli ilə yanaşı, onlar üçün gələcək perspektivlərin müəyyənləşdirilməsi ilə yanaşı, gənclər üçün müəyyən bir ideoloji işin aparılması üçün zəmin yaratmalıdır. Və bugün Azərbaycan gəncinin həyata keçirəcək layihələr, həyata keçirəcək təşəbbüslər sırasında Dağlıq Qarabağ, Erməni-Azərbaycan konfliktinin dünya ictimaiyyətinə çatdırılması xüsusi bir yer tutmalıdır. Proqramın digər proqramlarla uyğunlaşdırılması ilə bağlı sizin fikirlərinizi bilmək istəyirəm. Məsələn, xaricdə təhsil, regionların sosial-iqtisadi inkişafı ilə bağlı dövlət proqramı, o cümlədən korrupsiya ilə mübarizə məsələlərinə aid dövlət proqramı. Səslənən problemlərin ayrı-ayrılıqda bütün bu proqramlarda nəzərdə tutulan məsələlərlə bağlılığı var bu və ya digər şəkildə, yəni adını çəkmədiyim digər proqramlarda da. Bunlar necə götürüləcək bu proqramda? Təbii ki, istər sosial-iqtisadi inkişafla bağlı, regionların sosial-iqtisadi inkişafına bağlı, istər digər proqramlarla bağlı, bunların bağlı çox böyükdür. Çünki görüşdə səslənən fikirlər arasında gənc sahibkarların, regionlarda olan gənc sahibkarların stimullaşdırılması, biznes inkubatorların yaradılması məsələləri də gündəmdə idi və belə bir proqramların həyata keçirilməsi istər regionların sosial-iqtisadi inkişafı proqramı ilə uzlaşır, istərsə də ki, sahibkarlıq fondunun fəaliyyətinə bilavasitə bağlıdır.
korrupsiyanın mübarizə dedikdə, təbii ki, bu və yaxud digər sahələrdə gənclərimizi narahat edən məsələləri ortadan qaldıra biləcək məqamları proqram özündə ehtiva edəcəkdir. Yəni, bu proqramlar bir-birinə bağlıdır. Görüşdə səslənən çox diqqət çəkən məqamlardan biri də cənab prezidentin regionlarda gənclərlə ayrıca bir görüş keçirməsidir, yəni təkliflərdən biri bu oldu. Həqiqətən də Azərbaycanda əyalət gəncinin fərqli reallıqları var. Yəni, heç də bütün əyalətlərdə, bütün bölgələrimizdəki həyat şəhərdəki qədər rəngarəng deyil. Amma tamamilə sizinlə razıyam ki, təbii ki, fəallıq daha çox paytaxtadır. Nəinki regionlarda və bəzən regionlardakı gənclər müəyyən mənada biganəlik mi olsun, müəyyən mənada diqqətsizlik hiss etmiş olurlar. Bununla bağlı çox önəmli adımlar və təşəbbüslər ortaya qoyulacaqdır. Cənab Prezident də söylədi, ilkin olaraq həm gənclər mərkəzlərinin yaradılması, intellektual klublarının yaradılması, məhəllə idmanının yenidən nəzərdən keçilməsi və bununla bağlı müəyyən bir təşəbbüslərin həyata keçilməsi və digər görüş iştirakçılarının da söyləndiyi kimi regionlarda iri aqrar layihələrin ortaya qoyulmasıdır ki, gəncləri kənd gəncini bilavasitə kəndə bağlamaq üçün onda meqapolisə, paytaxta qaçım və paytaxta özümə iş tapım, paytaxta daha çox iş imkanları var deyə fikrini formalaşdırmamaqdır. Eyni zamanda təbii ki, iş yeri ilə və fabriklə, zavodla gəncin bütün problemlərini həll etmək çox çətindir. Çünki fabriklə, zavoddan sonra gənc üçün əlverişli asudə vaxtını, maraqlı asudə vaxtını təşkili üçün də zəmin yaranmalıdır. Və proqram özündə bu məqamları da ehtiva edəcək, özündə bu məqamları da cəmləşdirəcək ki, Azərbaycan gənci, regionda olan Azərbaycan gənci özünü paytaxtdakı gəncdən fərqli hiss etməsin. Ümumiyyətlə, görüşün özü qeyri-standart idi, format etibarilə qeyri-standart idi. Çıxışların, mövzuların, fikirlərin seçilməsindən tutmuş, bunu səsləndirəcək insanların səviyyəsinə, obrazına qədər. Məhz bu formatın seçilməsi nə ilə bağlı idi? Cənab Prezidentin təşəbbüsü idi ki, bilavasitə Azərbaycanın müxtəlif sahələrində uğur qazanmış gənclər və gənclər təşkilatlarının nümayəndələri ilə görüşsündür. Və tamamilə sizinlə razıyam ki, Cənab Prezident İlham Əliyevin prezidentlik dövründə belə bir formatda, bundan öncə gənclərlə görüş keçirilmişdi, amma biraz fərqli formatdaydı. Amma belə bir formatda, bilavasitə prezidentin hər bir gənc tərəfindən qeyd olunmuş məsələyə xüsusi bir fikir bildirməsi ilə, özünün qeyd aparması ilə, hər bir məsələ ətrafında fikir mübadiləsi yaradıb və dərhal bizlərə tapşırıq verilməsi ilə ki, bu proqrama salınsın və yaxud bu məsələ ilə bağlı təkliflərinizi təqdim edin. İlk dəfə idi ki, belə bir format həyata keçirildi və cəmiyyətdən aldığımız siqnallar odur ki, bu format bugün çox müsbət olaraq qəbul edilib. Cənab Prezident də gənclərə söz verdi ki, belə görüşlər artıq mütəmadi olaraq keçiriləcək, toplayacaq, gənclərlə müxtəlif məsələləri müzakirə edəcək ki, daim bu və yaxud digər məsələlərdən xəbərdar olsun. Elmə, mən təşəkkür edirəm sizə çox maraqlı fikirləriniz üçün və son olaraq demək istəyirəm ki, bu proqramın hazırlanması ilə bağlı olan proses başlayandan bəri problemlərin dövlət başçısı ilə görüş səviyyəsində bütün detalları ilə ortaya qoyulması ümid verir ki, onların böyük bir qismi həll olunacaq və mən də təşkilat rəhbərləri, müxtəlif qeyri-hökumət təşkilatları rəhbərləri və yaxud da ki, xaricdə təhsil almış, fərqli təcrübələri görmüş gənclərə səslənirəm ki, onların bu dövlət proqramı ilə bağlı səmərəli təklifləri varsa, söyləyəcəkləri varsa, Yurt Televiziyasının müsahibə rubrikası onların üzünə açıqdır. Buyursunlar, fikirlərini bildirsinlər, müraciət eləsinlər bizə. Bir daha sizə təşəkkür edirəm müsahibə üçün. Təşəkkür edirəm. Çox sağ olun.